Dekabrın 14-də Brüsseldə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyan ilə birgə görüşü keçirilib. Nikol Paşinyan Brüsseldən qayıdan kimi Qarabağda qalan separatçıların rəhbəri Araik Arutyunyanla görüşüb. Bununla da İrəvan bununla separatçıları tərəf kimi təqdim edir. Kanal ARD siyasi şərhçi Asif Nərimanlı öz proqnozlarını verib. Onun açıqlamasına görə bu qəbulun əsas səbəbinin Laçın dəhlizi məsələsi olduğu ehtimalı böyükdür. Rusiya razılaşması praktiki mərhələdə icra olunarsa, Bakı-Laçın dəhlizinə nəzarət buraxılış məntəqəsi qoyacaqdır. Prezident İlham Əliyevin Laçın dəhlizi açıqlamasından sonra Xankəndidəki separatçılar əl-ayağa düşdülər. Məhz baş separatçı Araikin dünən Qondarma Təhlükəsizlik Şurasının iclasının çağırması da bundan qaynaqlanırdı. İstisna deyil ki, Paşinyan Araik ilə bu məsələ üzərində müzakirə aparıb və Ermənistanın separatçılarının arxasında olduğunu göstərməyə çalışıb. Asif Nərimanlı onu da qeyd etdi ki, Əliyevin Laçın dəhlizi açıqlaması həm də Qarabağdakı ermənilərə gələcəyiniz Ermənistana bağlı deyil mesajı idi. Siyasi şərhçi Axşin Kərimov isə düşünür ki, Nikol Paşinyan Araikə vəziyyəti heç də onların xeyrinə olmadığını deyəcək. O, razılaşmaların həyata keçirilməsi üçün Araikə xəbərdarlıqlar edəcək. Bu qənaəti gücləndirən amil budur ki, Brüssel təmaslarından dərhal sonra Paşinyan xoşməramlı fikirlər səsləndirdi. Üstəgəl Azərbaycanın güclü hərbi resursu mövcuddur ki, onun bir hissəsini işə salmaqla antiterror əməliyyatları aparsın və separatçıları zərərsizləşdirsin. Təbii ki, bu məsələdə Rusiya ilə də razılıq əldə edilməlidir, axı ortada sülh məramlı faktoru var. Qərbdəki təmaslar Rusiyanın qəzəbinə səbəb ola bilər və onlar yenidən Araik kartını aktiv hala gətirə bilər. Nəzərə alaq ki, Brüsseldə Fransa Prezidenti Emmanuel Macronun da təşəbbüsü ilə Əliyev ilə Paşinyan bir araya gəldi. Fransanın da mövqeyi bəllidir. Hələlik indiki mərhələdə birinci versiya daha inandırıcı görünür. Dərin yanaşanda isə ikinci versiyanın da inandırıcılığı güclənir, ancaq bəllidir ki, Azərbaycan ərazi bütövlüyünü tam formada bərpa etmək niyyətinə açıq ifadə edir. Görünən budur ki, mövqelərin toquşması mərhələsi özünü mövqelərin uzlaşdırılması mərhələsinə təhvil verir. Bununla belə bu uzlaşdırmada da maraq toquşması qaçılmazdır.